Bütün ermənilərin katolikosu II. Qaragen Ukrayna hakimiyyətini pravoslav icmasının tarixən formalaşmamış birliyini pozmamağa çağırıb. Bunu Qaragenin mətbuat katibi Yeri İsaya Artinyan Ukrayna Ali Radasının Ukrayna pravoslav kilisəsinin fəaliyyətinin qadağan edilməsinə icazə verən qərarını şərh edərkən bildirib. Bütün ermənilərin katolikosu Ukrayna hakimiyyət orqanlarına və qanunvericiləri Pravoslav icmasının tarixən formalaşmamış birliyini pozmamağa, mövcud dini icmaların, dindarların və hüquqlarını müdafiə etməyə, müqəddəs yerlərin toxunulmazlığına hörmət etməyə çağırıb.